Azərbaycan geopolitik analizinə versək, onun əsas xarakteristikası necə dönmək olur? Ümumiyyətlə, Azərbaycanın geopolitik xarakterizə etmək belə bir, yəni, Arazdan şimalda olan torpaqlardan söhbət edirsən, yəni Şimali Qafqaza qədər, Böyük Qafqazın ətəklərinə qədər ki, torpaqlardan söhbət edirsən, burada nəzərə almaq lazımdır ümumi Zaqafqaziyanın geopolitik xarakteristikasını. Yəni, burada təkcə Azərbaycanın geopolitik xarakteristikasını vermək bir qədər çox lakonik olur, həm də bu geopolitik anlayışı üçün çox məhdud bir sahə. Amma hesab etmək lazımdır ki, ümumiyyətlə əvvələn biz götürsək ki, klassik bölünmə kimi Rimland və Xartlandı, biz hesab edə bilərik ki, Azərbaycan indi ki, Azərbaycan adlanan ərazi, Albaniya, Maran, bunu necə adlandırırsınız? Yəni, Trans-Qafqaz ya Zaqafqaziya, Qafqaz arxası və Qafqaz arxasının dərhal arxasında olan ovalılar, Araza qədər olan ovalılar, bu Xartlandın ətəkləridir, periferiyasıdır. Rimlandla sərhəddədir, lakin Rimland hesab etmək olmaz, yəni klasik bölgüyə görə həm ərazilər özünün mahiyyətinə görə, belə deyək, bizim miladdan sonra İran üçün Turan sayılan ərazilərə daxildir və Turan üçün ərazilərə daxil olan Azərbaycanın geopolitikasında nə birbaşa Şumer üsulu, Şumer xarakterli bir cəmiyyət yoxdur. Nə də Xartlandın mərkəzində, mərkəzi, belə deyək, mərkəzi bu işə quberniyalarını mən nəzərdə tuturam, həmin ərazilərə, Rus Kiyevinə məxsus xarakteristikanı birbaşa bura şamil etmək olmaz. Lakin, Rimland ilə sərhəddə yerləşməyi Şumer mədəniyyətinə məruz qalmasına çox ciddi təsir edir. Və indi də Azərbaycan, belə deyək, milli Azərbaycan və yaxud mədəniyyəti, Azərbaycan özünə məxsusluğu deyəndə, yəni mentalitet deyəndə, bu sintez bir şey başa düşmək lazımdır. Özünə aid nəsə bir şey ümumiyyətlə yoxdur, bu subpunktdur, subkultur punktdur. Yəni, punkt kultur, yəni Şumerdir və mərkəzi quberniyalardır Rusiyada. Ora Xartlanddır, ora punktdur, kulturan punktdur və ora heç bir halda indiki, bax, elə Azərbaycan mentaliteti deyəndə ümumi sintez başa düşmək lazımdır. Ümumi sintez, əlbəttə, yəni bütün dünya indi qlobalizasiyada hər şey, belə deyək, heç kim mütləq sərhədlərinə ayrılmıyor. Amma mədəniyyətin yaradıcısı mənasında bu ərazidə, hansısa mədəniyyətin yaradılmasından söhbət gedə bilməz. Bütün xalq mədəniyyəti, milli mədəniyyət, sənaye dövrü mədəniyyəti, hamısı, heç biri burada yaradılmış hesab etmək olmaz. Xalq mədəniyyəti ilk öncə, hansı ki, neolitik inqilab deyilər. Neolitik inqilabı biz Xartland mədəniyyəti edə bilərik. Daha sonra tradisional dövrdə Şumer mədəniyyətin təsirinə böyük tarixin böyük kəsimində biz Şumer mədəniyyətin baskısında olmuşuq. Və bura İslamdan tutmuş, İran daxildir. Baxmayaraq ki, Əhəmənilər Xartland imperiya hesab olunur. Əhəmənilərin Albaniyaya, Arazdan şimala təsiri daha az olub nəinki Sasanilər. Sasanilər artıq Xartland imperiya kimi hesab etmək çətin məsələdir. Rimland. Rimland bu su deyil. Rimland su ilə burunun arasındadır və İki identifikasiyası var. Yəni, belə də apara bilər özünü, belə də apara bilər özünü. Albaniya, hansı ki, Arazdan şimalda olan ərazi, müasir indi Azərbaycan deyilən ərazi, həmin ərazidir ki, burada ümumi sintez mədəniyyət yaranır. Və geopolitik
mənada burada yaranan düşüncə, şuur. Bax, nə demokratiyanın belə deyək, standarta uyğun olmaması. Nə də bir Xartlanda məxsus xalq avtokratiyası. Xartlanda avtokratiya olur amma xalq avtokratiyası. Nə xalq avtokratiyası deyil Azərbaycan tarixi, nə də Rimlanddan keçmə, belə deyək, belə su dünyasının demokratiyası birbaşa burada özünü təzahür etdirə bilmir. Niyə? Çünki bunlar ümumi sintezdən yaranmış. Bir-birinə mani olur. Ümumiyyətlə, Albaniya ərazisində Azər mədəniyyətin yaratmasından söhbət gedə bilməz. Burada mədəniyyət yaranmır. Yaranmış mədəniyyətlərin sintezi olur burada. Belə bu belə. Şumerdən çox danışdınız. Şumer sivilizasiyası ümumiyyətlə xarakterizə eləmək mümkündürsə, o Rimlanddır da, belə başa düşürüm. Biz ümumiyyətlə, aydın məsələdir ki, dünya mədəniyyətinin, hətta indi belə qeyd edirlər ki, tarixçilər səhv olaraq qeyd ediblər ki, arilər şimaldan gəldilər. Yeni bir tezis var ki, belə bir fikir var ki, Aryan elə Şumerin ətrafında olan Toros, Zagros dağlarında olan Artlar idi. Artlar nə deməkdir? Art, yəni yer, hansı yer, elə hər yerə yer art demək olmaq, əkin olan yer. Əkinlə məşğul olan Artlar idilər. Və bu Artlar, Ardilər, Aryanlər, Toroslar Rusdan sonra yayılırlar və ilk qərb-şərb toqquşmasını da, toqquşmasını deməyək, əvvəl ikiyə ayrılmasını elə Toros-Zagros dağının özü, bu dağların özlərinin geopolitikası təyin edir şərb və qərbə ayrılma. Zagrosdan qərb ətəki, şərb ətəklərində gələcək şərbin mədəniyyəti yaranır, Torosdan şimal ətəklərdə gələcək qərbin mədəniyyəti yaranır. Qərbə çıxışı burada təmin edirlər. Hurriklər, sonra Hititlər, yəni, müasir ermənilərin əcdadlarıdır, Kalinlər və Zagros dağlarından isə şərqə tərəf yayılan mədəniyyətin ilk açar nöqtəsi Qutilər. Qutilər, yəni Qav saxlayanlar, yəni maldarı olan, məşğul olanlar, yəni bunlar da ari tayfalar idi, yəni Azərbaycan tarixşünaslığında əvvəldən konjunkturaya uyğun olaraq fərqinə varmadan elə qarşısına keçən türk adlandırmaq dəbdədir. Amma məsələn, o türk adlandırılan xalqlardan biri də Qutilərdir. Tamamilə yanlış hadisədir. Qutilər aryanlardırlar və Qutilər daha şərqə yayılan mədəniyyəti medlərin, perslərin və Hindistan ariləri. Orada aryandır. Çünki burada ardlar idilər və gedib orada ard olurlar. Həmin ardlar gedirlər. Bu biri tərəfə gedən yolun, şərqi tərəfə gedən yolun əsası bu ikilər. Şumer isə, Şumer mədəniyyəti, hər bir mədəniyyət ümumiyyətli niyə yaranır, onun niyəsi var. Lazım olur. Şumer mədəniyyəti yaranması təxminən miladdan öncə 10 min belə hesab olunur. 12 min, 10 min. Neolitik inqilabdan gedir söhbət. Dünya bəşər mədəniyyətinin, yəni insanın insan kimi olmağa başlaması neolitik inqilabdır. Neolitdən başlayır. Və sivilizasiya neolitik inqilabdan sonra miladdan öncə 4000-ci ilin, 4000-ci 4-cü minilliyin sonlarına qədər, 3-cü minilliyə qədər artıq orada neolitik inqilab kök salır. Neolitik inqilabın üzərində yaranır şəhər dövlətlər. Bu şəhər dövlət nə üçün idi? Bu indi bizim başa düşdüyümüz şəhər dövlət Elen dövlətdir. Elladanın şəhəridir. Həmin şəhər dövlətdən gedir söhbət. O şəhər dövlət indi yoxdur. Bu şəhər dövlət bir ziqqurat olur.
bu zikuratın həmin ərazidə Allah olur. Bəs bu nə üçün yaranır? Qul məsələsidir. Və ilk dəfə insanları qul ol. Əlbəttə orada eksses hadisəsi baş verir. Əlbəttə orada zorakılıq, məcbur etmə, qul olmağa məcbur etmə baş verir. Lakin bilirsiniz, bir var Roma üsulu. Bir var Akkad üsulu. Bax Akkad üsulu indiki işıqdır. Nədir? Qarşısına keçəni öldürmək. Heç bir şans tanımadan, heç bir şans vermədən ona oxşar, ona uyğun olmayanı öldürmək. Bunu ilk eləyir Akkadlar. Akkadlardan sonra, ümumiyyətlə Akkadlar o neolitik dövrdə oturuşmuş etnosları Akkadlar darmadağın edir. Etnosları ilk dəfə, həm soyqırmı ilk dəfə olar edir, etnosu tamamilə məhv eləməkdən gedir. Bu Akkad düşüncə tərzi. Romalıların Roma təfəkkür tərzi, hətta Pers təfəkkür tərzi daha mütərəqqidir. Niyə? Elə ona görə o Akkadları məhv elədilər. Ona görə ki, tutduğu ərazidə muxtariyyat tanıyır. Muxtariyyat tanıyır və içlərindən birini özünə uyğun onların başına qoyur. Akkad düşüncə tərzi isə tamamilə məhv edir. Və Şumer yaranır qul etmək üçün. Əkinçilik yarandı. Qul etmək anaxaranlığı idi, inanla idi, Allah inanla idi. Sonra inanlanı Marduk məhv edir, rədd edir. Bu miflər həyatda baş verənlərə uyğun gedir. Və Şumerdə neolitik inqilabın üzərindəki şəhər dövlət yaranır. O zikqurat nə üçün idi? İnsanları qul etməyə razı salan dinləri yaradır. Deməli, neolitik inqilabdan sonra bu neolitik inqilabın üzərində yaşayırlar. Hədisə 10 minindən 4 minilə qədər, hədisə 3 minə qədər. Və sonra ilkin şəhər dövlətləri. Orada artıq neolitik inqilabın verdiyi baza üzərində insanları qul etmək var. Neolitik inqilabda totem isə burada artıq miflər var, Allahlar var. Dünyanın, deməli, rahiblər nə deyirdilər? Göydə necə düzən varsa, stabilnəsi varsa, yerdə həmin zikqurat bu stabilnəsi qoruyur. Və hamı o göydəki düzənə, stabilliyə uyğun yerdə olmalıdır. İlk dəfə həmin o zikquratdan meydana çıxır, sözə bax, səni cənnətə göndərəcək. Qul ötmək zehni və Akkad təfəkkür tərzi ilə insanlar yaşasaydılar, indi heç kim qul əməyi ilə nə Romadakı dünyanın möhtəşəm modellərini düzəltmək mümkün olmazdı, nə Afinadakı Zevs heykəlini düzəltmək mümkün olmazdı. Qul əməyi, bu o deməkdir ki, əlbəttə məcbur edirsən, amma ancaq məcburiyyət ölüm gətirə bilər. Yaratmaq gətirə bilməz. Bunu Akkad edirdi. Bax, ölüm gətirirdi. Heç nə Akkaddan qalmadı. Akkaddan qalan başqalarının onun haqqında yazıları. Akkaddan qalan oranı belə tutdum, oranı belə yıxdım. Orada burada kitabları, daşlı qəyədə yazdıqları şeylər. Amma, bax, işıqdır. İşıqdan nə olacaq? Neftin statistikası qalacaq. Başqa işin qalmayacaq. Yəni, belə bir şey. Türkiyəyə nə qədər neftisədir, bunlar qalacaq. Və bax, Şumerlər isə insanı məcbur edirlər. İlk dəfə qul etməyin zeyni yarandı. Qul zeyniyyəti yarandı ki, bəli, mən sözə baxım, gedim cənnətə düşün. Bu qədər. Bu, bir yaxşı şəhər dövlətlərdən danışdıq. Bu, danışdığımız Şumer şəhər dövlətləridir. Bir də o qərb şəhər dövlətlərdir ki, yavrular, polislər. Onlardan biraz danışa bilərsiniz. Bax, biz şəhər dövlət deyirik, türklər buna birinə şehir deyir, birinə kəndləşmə deyir, kənd deyirlər. Bizdə hər ikisində kənd deyirlər. Məsələn, almanlar buna deyirlər burq, bir də deyirlər ştat. Bax, bu Helen dövləti ticarətin, sənətkarlığın müstəqilləşməsi hadisəsidir. Şəhər
yəni Helen variantında şəhər, yazmazan dilində tərcüməsi tapmaq düzəlməsin. Şəhər olur onlarda, yəni polis. Polis sənətkarların ticarətin inkişafı nəticəsində yaranır. Şəhəri inkişaf etdirən sənətkarıdır. Ticarətidir. Şəhər Şumerdəki şəhər Zibquratın rahibin ətrafında yalnız ona uyğun tutaq ki bu Zibquratdır, Zibquratın burasında kim yaşayır? Zibquratın filan yerini düzəldən yaşayır. Burada kim yaşayır? Tutaq ki Zibquratda olan rahibin tutaq ki nəmlin paltosunu tutan yaşayır. Zibquratın nəmlini yalnız Zibqurata ayrı qullar yaşayır. Və Zibquratın torpaqlarını əkib edənlər. Polis də isə sənətkarlar olur, evvalatxana olur. Bu panteona dəxli yoxdur. Panteon bunlar üçün daha çox, əlbəttə Şumer, bütün ümumiyyətlə bu Şumer mifologiyası Romanın da əsas qaynağıdır. Afinanın da, Yunanların da əsas qaynağıdır. Perslərin də qaynağıdır. Lakin necə, elə bil ki, orijinalını sən düzəldirsən, aparan onun üzün köçürdürən, İkinci, üçüncü əldən başqası köçürdü. Sonra ona bir əlavə edir. Tutaq ki, sən yaradanda Şümerdə cənnətin rəngini verməmişdin. İkinci dedi ki, tutaq ki, cənnətin qapısında filan nəmrində olur. Onuncu ələ keçəndə artıq bir, elə bir dəyişiklik olur ki, uyğunluq tapma olur əlbəttə ki, axtarışlar, alimlər tapma, tapmasa biz 5 min bundan qalmaq ki, Şüməri bilmərik ki, bizim ələyətin əzəsində Şüməri. Əlbəttə, uyğunluq tapma olur. Uyğunluq tapmasa biz necə deyə bilərik ki, əsas məşəyik. Amma, bax, həmin Romanın da, Afinanın da yaratdığı mədəniyyət, yaratdığı Romadan daha çox Yunanlar yaradıcı münasibətdə olublar Şumerə. Onlar daha çox yaradıcı. Romalılar isə daha çox adlarını dəyişik və səlam onlar üçün. Niyə? Çünki Şumerdən başlayaraq Romaya qədər həmin mifdə olan Allahların müqəddəslik səviyyəsi adlanır. Yunanda müəyyən qədər qalmışdır, əlbəttə Şumer qədər baxıntılar. Yunanda ilk dəfə artıq fəlsəfə yaranır, rasional baxmaq. İnsanı qul etmək, amma insanı rasional qul etmək. Tutaq ki, əgər Aristotel deyirsə ki, qul olmaq bu təbiyyətin hadisəsidir. Gördün, Şumer nə deyir? Deyir, göylərindir, Allahdır, Marduqdır, ötür. Enkididir, Anudidir, Anu buna buyurur, bu da buna buyurur, mən də sizə buyuram. Bax, mən ne deyir, Anu deyir. Amma Aristotelə bu təbiyyətin hadisəsidir. İlk rasional cəhd edilir və fəlsəfəyə keçib baş verir. Mifoloji, dini yəni təkallahlıdır. Təkallahlı dinlər düzdür, sonralar dünya tarixinin necə deyək, tıxac nöqtəsi olur, onu geriləmək olur. Amma təkallahlı dinlər yarananda ilə bu Akkadın etirazına yaranmışdılar. Təkallahlı dinlər təxminən 1000 il, bizim yaradan, yəni İsa'dan 2000 il əvvəl, İsa'dan 1000 il əvvələ qədər davam edir. Bu 2000-1000 arasında İbrani dinləri yaradır. Bu etirazı. Düzdür, ata erkil dinlər, yəni kişi, simvolunu, kişi cinsini daha üstün götürən. Lakin Akkad kralına etiraz kimi. Nemrud nədir Nemrud? Nemrud yəni həmin Assuriyaya, Akkada, Babilə etiraz kimi bir firondur, Nemruddur. Yəni indi hesab edirlər ki, həmin o Abiru deyirlər. Əslində İbrahimin adı da Abiru, yəni üstbaşı toz torpaq olan yoxsul bir kişi. Kişi nədir? O Abiru Urfadan çıxıb gəlir. Harran deməkdir, Urfa. Ur nə deməkdir? Yəni, Şumer dilində hündür deməkdir. Urartu, o deməkdir. Hurrit, o deməkdir. İndiki kürdlərə deyilər. Gondvana nə deməkdir? Kurdistan deməkdir. Kurdlar deməkdir. Kurd, yəni, hündürdə yaşayanlar. Və bu Urfadan çıxıb, qaçıb gəlir etiraz üçün. Deyir ki, təzə yeni Allah, tək Allah, bir dənə Allah. Hansı ki, onun qarşısında hətta Akkadın kralı da cavab verir. Bu etiraz idi. Akkada etiraz idi.
Amma buna baxmayaraq, bu özü də başqa mədəniyyətin, Şumerin üzərində qurulmuşdur. Təkallahlı dinlər özünə Marduk'u götürmüşdür, Babil'i götürmüşdür. Yəni, uzun müddət əsr qalan yahudilər axırı gəlib Marduk'u götürürlər özlərindən. Həmin Marduk'a biz indi Allah deyil. Və o, yenə Şumerin təsiridir. Yenə Şumer təsiridir. Getdikcə Yunana isə onun qədəsi azalır, o fəlsəfi səviyyə alır, rasionallıq alır. Romada isə simvolizm qalır, da əlbəttə müasir simvolik səviyyəsində deyil əlbəttə ki, əsrizadələr yenə də istəyirdilər ki, özlərini tutaq ki, Zevsin, Veneranın oğlu hesab etsinlər, amma hər halda müəyyən qədər siyasi reklam gedir. Niyə görə? Çünki burada rahib kral düsturu var. Bu rahibdir, sonra kraldır. Burada isə imperator kral, politika kral. Birinci politikdir, rasional politikdir Romada. Artıq Roma dəmir dövrünə keçir. Железная Рим deyilir, Римская империя. Və Romada biz mifologiyaya görəndə, onlar mifologiyaya, elə ümumiyyətlə onların mədəniyyətində yaradıcılıqdan çox belə gedir. Kopya, Afinada müqayisədə onlar daha az yaradıcı idilər. Və ona görə mədəniyyətin adı Yunan-Roma gedir. Helen-Grek, Grek-Roman gedir. Ellada mədəniyyətidir, həm də Roma. Romanın üstünlüyü sadəcə Yunan mədəniyyətini yaymaqda, düzü bu İskəndərlə başlayıb, amma bunun qalıcı olmalında, stasional olmalında Romanın əsgər yüzü gedirdi. Həm də bu mədəniyyət ki, Şumerdən gəlmişdi, belə deyək, bakirə torpaqlar. Qalliya, Germaniya, Britaniya Romanın əsgərinin təpikləri getdi olar. Romanın əsgərinin ayaqları olmasaydı, o Romanəyətə qalanmaz. Romanın rol budurdu. Yaradıcılıqda Yunan ona daha yaradıcı olur. Bu, rasional fəlsəfəyə keçirdən danışdınız bir. Bu keçir tam olaraq necə baş verir? Martin Heidegger deyir ki, bax, Platon ilə sonun başlanğıcı başlayır. Mənim də sonun sonu başlayır. Platondan fərqli olaraq mən özümün yeni eranın başlanğıcında olduğumu idrak edirəm. Sokrat özünün nə olduğunu idrak edirəm. Platon özünün nə olduğunu idrak edirəm. Platon ilə fəlsəfə başlayır deyirlər. Yəni nədir? Bu o deməkdir ki, müdriklər, ona qədər ki, dövr müdriklik, müdriklər. Müdriklər nə deməkdir? Yəni, bir xəritə təsəvvür edin və bu xəritənin ayrı-ayrı künclərində ayrı-ayrı belə küləy səmtləri olur, küləy əsir, ayrı-ayrı belə reliefdən asılı olaraq geopolitik özünə məxsusluq olur, təbiyyət olur, təzahür, zehin olur, təsəvvür, ümumiyyətlə, həyat tərzi olur və düşüncə tərzi olur. Bu düşüncə tərzinə uyğun təcrübə olur. Bu təcrübə kimdə ki, həmin o axsaqqallar hərəsində bir axsaqqal. Bu təcrübələri yığırlar. Bu təcrübələri yığmış, yalnız özünə uyğun təcrübələri yığmış adam olur müdrik. Və bu, niyyətli müdrik, qriddə, Fales, haradaydı, İtalyadaydı. Və yəni, Aralı dənizində Hellendi, düzdür, Ellada mədəniyyət sonra adlandırılacaq. Amma bu artıq ilkin rasionalizmi. Rasional artıq ilkin Allahla işləri yoxdur. Allahın qoyula qırağı tənqid eləmirlər. Allah qoyula qırağı bu tənqid Zərdüşdə baş verəcək. Təxminə eyni dövrdür, Zərdüş sadəcə keçid dövrə hesab olunur. Dinlə fəlsəfəyə keçid dövrü sayılır. Sadəcə Zərdüşdün dinləyə inkişaf edə bilmədi, onun haqqını bir qədər sonra danışaq, vaxtımız olsa. Deməli, bax, Platonla başlayır fəlsəfə. Yəni, insan rasional qiymət verdikcə əşyaların bütün varlığın sonunu gətirir. Varlığın fəlsəfi sonu gətirir. Varlığın qiyməti yoxdur, qiyməti düşür. Martin Heidegger-də bu qiymət məhv olur, yox olur, təsmin dağılır, gelir.
rasionallıq müdriklikdən fəlsəfəyə keçir, o da mənimki. Həmin filosofi isə götürür, ayrı-ayrı əraziləri gəzirlər, Aristotel, Platon, Middən tutmuş Babilə qədər, Misirə qədər gəzib gəlirlər. Bunlar deyilir, həmin bu müdriklər ki, öz evlərində təcrübəni bilirdilər və uşaqlarına, gənc nəsilə deyirdilər ki, ta ki, çayı belə içməzlər, belə içərlər, çünki belə yaxşı olur, özü bilmir, niyə yaxşı olur, belə yaxşı olur. Filosof isə niyə bunların belə dediklərini hamısını yığır? Bunlar bir-birinə xəbəri yoxdur. Hamısını yığır, oradan başlayır fəlsəfə. Oraya qədər müdür ki, fəlsəfə deyir ki, bax, filan kəs filan ərazidə yaşayır, uşaqlarına deyir ki, filan şey yaxşıdır. Sonra deyir ki, niyə bunu belə deyir? Ona görə ki, orada külək filan sürəsi. Özü də bilmir ki, burada yaşayan. Niyə bu yaxşıdır? Amma təcrübədən bilir ki, bu yaxşıdır. Oradakı deyilir. Filosof isə onları rəhl edir, ümumiləşdirir ki, bəli, niyə bu yaxşıdır? Olur, filosof, filosofi. Hə? Bu olur Sokrat'a qədər ki, və Sokrat'dan sonra deyirlər, yəni Martin Heidegger də əsas maraqlanır Sokrat'dan sonraki sonun başlanğıcı deyir. Yəni, dünyanı artıq idrak eləmək istəyir, onun Martin Heidegger nədir? Forstellen, yəni predstavit. Artıq insan, nicht in der Welt, yəni ne v mire, dünyada deyil, forstellen, dünyanı qabağına qoyub, özü deyənib, predstavlen, dünyanı qabağına qoyub və dünyaya öz təsəvvüründən baxır və təsəvvür edir dünyanı, dünyaya ad qoyur, dünyanı belə də başa düşür, necə başa düşür, elə də başa düşür, belə də adlandırır. Onda artıq sonun başlanğıcı dünyanın, dünyadan gedir, bütün varlığın mənəviyyatı, substansiya, varlığın qiyməti yoxdur, qiyməti düşür. Hədi, gel, buna deyil, mahinşad. Alman dilində belə dəcəm olur. Etməklik. Etməklik nə deməkdir? Yəni, lazım oldu, olmadı hər şey istifadə edir. Bunu duydum, deyir ki, Martin Heidegger hələ indi bunu görsəydi, nə olar, deyir, Salieri kəşf edirlər. Edirlər, Salieri nə üçün də artıq deyir, insan öz-özünə deyir, dərisini yandırır, uşaq verir qoşasına, nə Martin Heidegger yaxşı bir öldü, indiyə qədər düzdür, uzun müddət yaşı bu, uzun müddət yaşı, 74-də təxmini səhv edirəmsə, dünyasını dəyişir. Və onun üçün hətta ölüm də əslində atqırıq bir şeydir, ölüm yoxdur deyir və yaxud da bu açıq qalan bir şeydir. Və biz rasionalizmdən danışırdıq, yəni rasionalizm onda necə baş verdi, ona görə ki, bu dünyaya Şumerdən Huritlər və Troya vasitəsilə gelənə keçdi Şumerin mədəniyyəti. Keçən mədəniyyət Aralıq dənizində su xarakteri aldı, ticarət xarakteri aldı. Ticarət xarakteri alanda rasionalizm olur. Ticarət xarakteri şəhərin sənətkarlığını və ticarətini inkişaf edir suda. Və bu inkişaf artıq zikkuratın ətrafında olan qul, yəni hər gün zikkuratdan özünə mükafat gözləyən, yüksək qiymət verilməsini gözləyən, yaxşı qul əməyinə görə ki, cənnətə getməyini vəd gözləyən, vəd almağı gözləyən, vəd istəyən quldan fərqli olaraq Panteona bir teatr kimi baxan, hətta Zevsi nəyən müzakirəyə qoyan, orada Zevs, Allahları müzakirəyə qoymaq, bu, onlara qarşı predstavlində, yenə də Platondan başlayır, Allahları qarşı qoymaq, orada Herakl'dan geri söhbət, Zərdüşt bu tərəfdə, Persiyada, Zərdüşt nədir? Mən varam, səndən soruşuram və cavab verir. Bu, Allaha deyir. Hansı Allaha deyir? Akkada. Akkad ki, bax, indiki İraq ərazisi, Mesopotamiya, Şumer, Akkad ki, burada yaranmışdı. Burada Zagros dağları, burada Toros dağları və həmin Akkad ki, ətrafda hər yeri, Suriyanın
hətta gedib Aralın ərzə çıxmışdı. Suriyanın şərqində, indiki İran ərzində, Türkiyə, hətta indiki Ermənistan ərzində, İraqın özündə, indiki İraqda, Yordaniyə qədər xalqları Amarit semitlər idilər, cənub qərbdən. Şimalda, Torosda, Zagrosda ki, nə idilər? Aryanlar idilər, Kuriklər yuxarıda, Hititlər, burada Kutilər, Lulubilər, Lulubi, əslində etnosun adı deyildi, yine əraziyə aidildi, Arratda kimdir idi, yəni Arratda da Urartdı məydi, yüksəkli dağıldı. Və onlar da Akkadın belə nəfəs almağa imkan verməyən soyqırmına məruz qalıb etnoslar dağıldılar. Hər yerdə buna bir protivostoyaniya, müqavimət yarandı. Və müqavimət insan düşüncə tərzini dəyişir. Mən sənə müqavimət göstərirəmsə, sənin dinində ola bilmərəm. Sənin təfəkkür tərzində mənə artıq qıcıq yaradır, acıqlanıram, xoş deyil, özümdən bir şey uyduram. Amma mənim təfəkkür tərzim uydurası bir şey nə tapsın, nə tapsın, elə sən kimdən ki uydurmuşdun, mən də ondan, elə Şumerdən var. Zərdüşt elə, əlbəttə ki, Şümer əsasdan. Amma Zərdüşt, yəni, Nietzsche əsası nədir? Zərdüşt niyə götürür? Orada azadlıq məsələsi var. Allahı tutub qoyur qabağına, Forstellen, Beret Stavit qabağına qoyur, başlayır ondan danışmalı ki, niyə bu belədi, niyə bu belədi, bana niyə eləmsən? Bu, bundan gözü. Buyur. Bu, bir anlaşdım. Niyə Zərdüşt inkişaf edəmiş əqdən, o Platon qədər inkişaf edir? Əvvəla, onu deyək ki, bax, Pers imperiyası, Med imperiyasının üzərində qurulur. Medlər etnik etnos konfederasiyalar idi. Konfederativ birləşmələr. Bu Medin üzərində, konfederativin üzərində mərkəzləşmiş dövlət yarandı. Bu, ondan daha mütərəqli idi. Amma, yəni daha mütərəqli idi həm də bu şərqdəki, Fəraddan şərqdə, Fəraddan qərbdə olan dövlətlərə müqavimət bağlamında. Bağlı olsun, Assuriya olsun, Akkada olsun, fərqi yox. Amma, bax, həmin Perslər böyük ərazilər tutur. Bu, böyük ərazi tutmağın əsasında da həmin mütərəqbiliyi var idi. Nə idi mütərəqbiliyi? Və yax, dedi, gedib tuturdu oranı, Akkad kimi silib təmizləndirdi. Ora özünün içindən bir canişin dəqiqəti yox. Muxtariyyət verirdi, sadəcə tabi oldu siyasi mənədə. Onlara şəxsi əşəkçilə baxmadı. Qaqqa da isə təmizləyirdi, təmiz öz qoruma dərəbəsini getirdi. Bu, haqqqadır, tayfabazı, haqqqalizm. İndi şey, harada ki, bu region soğudan əzə çəkən ölkələr var, həmin haqqqaddan qalmadılar. Və deməli, bax, perslər ki, gəlib Yunana dirədirlər, Yunana çatırlar. Yunanda onlar qarşılaşır nəyə? Yunan artıq Troyanı məhv etmiş Ellada idi. Troyanı məhv etmək nə demək? Troyanı məhv etmək o deməyin ki, Şumerdən gələn mədəniyyət. Çerez Troya, Troyadan Helenə yayıldı. Amma Helendə daha yaradıcı potensial qarşılaşırdı və rasional olurdu. Artıq Helenindən bəhrələnmiş, Troyadan bəhrələnmiş, yəni Troya nə demək, Şumerin, Huritlərin, Hititlərin, Troyanın və Yunanın. Şumerin o marşrut üzrə gələn mədəniyyəti Yunanda daha rasional hadisə olur, rasional baxış tərzi kəsb edir və bu rasionallıq artıq, elə bil ki, müəllimin öyrətdiyi tələbə Tələbə artıq o qədər rasional hadisədir ki, müəllim artıq ona kifayət etmir və Troyanın məqlubiyyəti baş verir. Artıq əksinə hücum baş verir və əksinə hücum baş verir. Yunanlar, Perslərdə isə özlərini bu böyük nəhəng dövlət onlara nəyə gətirir? Özlərini irrasionallığa aparmaq, özlərini kral və Allah etmək, tanrılaşdırmaq. Yəni, həm bu qısa-qısa aiddir, həm bu
daraya aiddir. Zərdüştün dediyi kimi Allahı müzakirə etmək artıq simvolik oldu. Zərdüşt sadəcə simvolizm, simvolik oldu. Mən bildim, Zərdüşt əkinçi xalqlar üçün aryandır yenədir. Artıq yaşıl rəngin müqəddəs olması Zərdüşdən gəlir. Göy yaşıl göyərti ilə məşğul olmalı deməkdir. Sümbül əkinlə deməkdir. Yəni siz fikir vermişsiniz ki, bu şiyəlikdə daha böyükdür yaşılın. Niyə görə şiyəlikdə? Çünki şiyəliyin əsasında elə su əkinçi torpaqlardır. Əkinçiliyin amarit semitlərə qarşı müqavimətidir əslində. Yəni bu son dövrdə belə deyək, dünya tarixinin şiyə-sünni kimi adlanır. Ondan əvvəl tutaq ki, Şumer amaritlər bir qədər əvvəl Neolitik inqilabda çobanlar və qadın tarım deyirlər, qadın əkinçilər. Qadın əkinçilər bu kötan deyil. Toxan. Toxan ilə buluq da deyirlər. Onu yumşaldırsan. Bunun ona müqaviməti. Həmişə bu su olan yerdə, su olmayan yerə müqavimət. Su olmayan yerin təfəkkür tərzi. Akkad təfəkkür tərzi. Məhv etmək. Çünki onlar üçün təbiət adnaznaki. Bir mənalıdır. Qum, qumsal. Hər yer qumsal olmalıdır. Təbiətdən gələn hər şey. Ana, qadın. Bunlar hər şey. Negativ hadisədir. Niyə görə? Çünki bizdə ana doğmur. Çünki Amarik semitlərində səhradır. Onların anası doğmur. Onlar təbiətdən olan hər şeyə sevgi, seks, nə bilim, təbii hisslər. Onlar nə olur? Günahlı bir mənalı. Seks Şümerdə. Müqəddəs hadisədir. Çox müqəddəs hadisədir. Başı bağlamaq. Amaritlər gəlirlər. Həm Şümerin əsasında yayılır. Həm Şümerin əsasındadır. Amma sən Şümerə hansı prizmadan, yenə xaydi geri baxacaqsınız. Hansı prizmadan baxırsan? Mən Şümerə hansı prizmadan baxıram? Sənin üçün bu Şümer tutaq ki, bu stəkanı yaradıb ki, bunun içində çay süt döyüsün. Sən bu stəkanı necə yaratmağı gördün. Amma bu stəkanı aparıb adam öldürmək üçün istifadədir. Hesab edirsən ki, ələ Şümer də bunu söyləyir. Arada bir içində çay döyür. O birisi tutar ki, bəzə yaşayasın kimi baxır buna. Şümer özü üçün bunu stəkan kimi görmüşdür. O birisi aparır, qoyur, tutar ki, mənim sevmatın başına çox gözəl bir bəzə yaşayası günü tutar ki, görməyib, şüşələndir, filan təzə şüşədir, şəffaf şüşədir, düz şəffaf sarılar yanında, ilkin şüşələr, zəngin şüşələr. Və bu amalit semitlər gəlirlər burada başı bağlamağa görür. Başı bağlamağa nə idi? Şümer, həmin zikura, qul edən zikuratdan gelir söhbət. Amma əlbəttə ki, neolitik inqilabı etmiş çobanlardan, yəni keçi otaranlardan fərqli olaraq mütərəqqi. Mühasə dövrdə biz ona mütərəqqi demək çətindir. Amma mütərəqqidir. Neolitik inqilabı edir. Qadın anaerkil tanrılar var. Qadın daha üstündür. Amma yenə də quldur. Zikuratın başında bir otaq var. O otaqda nə edirlər? Müqəddəs fahişələr. Deməli, qanuni sekslə məşğullar. Kimə xidmət eləmək üçün? Bu zikurata. İnanmayan. Tanrı inanmayan. Tanrı inanmayan xidmət edirlər. Hətta, deməli, orada kim başını bağlıydı? Qanuni sekslə məşğul olanlar. Yəni, bunlar kimlərdir? Ərli arvarlar, müqəddəs fahişələr zikuratdakilər və bir də dul qadın. Bunlar başını bağlayırlar nə mənədə? Müqəddəs olduqlarını göstərmək üçün. Daha, deməli, saygın olmaqları üçün. Deməli, küçədə, tutaq ki, adi qaydada fahişəlik edən belə bir şey bağlaya bilməz. Bunu yalnız müqəddəs fahişə edirlər. Onsuz da orada zikuratda elə küçə anlayışı hansısa bir dərətə edir. Küsədə belə bir ticarətin mümkün olduğuna inanmıram və orada belə bir
məsləklə məşğul olmaq istəyən Marsiyanın müqəddəsliyi ilə məşğul olar. Və çox zaman da elə idi. Və amaretlər isə bunu gəlir, amaretlər tamamilə özünki, təbiyyət onlar üçün, onsuz da. Amansız idi, onlara xurma ağacı verir. Amaretlər semitdir. Semitlər. Onlar üçün ya verdiyi vurdut xurma ağacı da o da ki, elə hər yerdə bir tənə iki deyildir. Səhra bomboş idi. Onlar musiqi deyəndə dəvənin böyüməyini başa düşürlər. Onlar başa düşə bilmirlər. Və onlar üçün təbiyyət məhv ediləsi bir şeydir. Və bundan sonra amaretlər gəlirlər. Akkadı yaradır amaretlər. O semit hansı. Akkad semitdir. Şumer mədəniyyəti üzərində. Amma Şumer dili məhv edilir. Akkad dili ilə. Akkad Şumer mədəniyyətinin qul etməyini yayır. Amma artıq Şumerin fikirləşdiyi kimi yayır. Şumer kimi yayır. O özü kimi yayır. Gedir hər yer məhv edir. Hər yerdə səhralaşma, səhraya uyğun yaşamayan yaşamaz. Məhv edir. Və Akkad çox yaşamır. Akkada qarşı mübarizə tək tanrını yaradır. Tək Allahı yaradır. Ki, hətta Akkadın kralı da bunun qarşısında cavab verən bir tanrı. Perslərdə isə Şumerdən daha mütərəqqi olsa da Helenə gedib çatanda Helen onun daha mütərəqqi. Aleksandrın ordusu çox az idi. Amma məğlub olur. Dara. Üçüncü dara. Məğlubiyyətə uğrayır. Məhv olur. Axamlaşın bir. Niyə? Çünki rasionallıq məsələsi var. İskəndərin qoşunu hesab edir ki, gecə yatmayıb süngünün ucundakini itirləmək sabahıyı verəcək. O nə idi? Hər şey Allah bilən məsələdir. Elə-elə deyilir. Məhv edilir. Bütün böyük bir ordu rasionallıq, özü bir şey eləmir. Taleyi bağlayıb. Bütün bir ordu ki, nəhəng. Yəni İskəndərin 30-15-də bir qədər idi. Belə bir ki, onu qoyanda bir balaca bir şey var, başqa belə qaçırdı zamanı da onu. Yəni, belə bir şey. Əlbəttə mənim İskəndərin də hərbi şücaətini qeyd etmək lazımdır. O xüsusi bacarıq istedadlı insan idi. Buyur. Bu Orta Şərq ümumiyyətlə ənənəsində Lilit obrazı var. Lilit qadın obrazı. Onunla bağlı danışırlar. Bax, bu Lilit obrazının yaşaya bilməməyi məsələsi var. Niyə yaşaya bilmədi, Həvva yaşadı? Çünki Şumer dastanlarını yaşadan, yəni indiki, belə deyək, müasir üç din ki deyirik, səmavi dinlər. Həmin dinlər müasir dövrə qədər onları daha belə məzmunlu, mövzunu incə qədər yaşatmış bu kitablardır. Bu ədəbiyyatdır. Bu ədəbiyyat isə üçü də yaranıb müqəddəs torpaqlar adlanan yerdə Fəratla arda Nil. Bu boyda ərazidə ona deyirlər Mümbit Aypara. Bax, Mümbit Aypara Misirdən indiki İsrail ərazisinə keçir kürdlərə, kürdlərdən ermənilərə, gəlir düşür düz Şumerə qədər, Aypara. Ortada, Aypara'nın ortasında, susuz amaritlər var. Bu amaritlərdir yaşananın həmin o Adəm Həvva məsələsi. Onlar üçün Lilit azad qadın, özünün azadlığını istəyən qadın obrazı tamamilə radikal hadisədir. Arzu olmaz hadisədir və onun yaşadılır. Lilit yaşadılır. Biz Lilitin olduğunu Helendən öyrənib, sonra gelib təzədən itmiş incilləri Utreatinlə edirlər də, Evangeli. Onlardan öyrənirik ki, Lilit obrazı hansı obraz idi. Utreatinlə Evangeli əsasən İsa'nın incili deyirlər. Utreatinlə Evangeli. O hesab edilir ki, elə eretik adlanıb apokrif kimi məhv edildilər. Eretik ədəbiyyatı deyə apokriflər. Məhv edilmiş ədəbiyyatdır. İndi onun nüsxələrini tapdıqlarını deyirlər filan. İndi orada biz Helendən öyrənib sonra gedib yenidən orada araşdırma aparırıq ki,
Lilit obrazı nə obrazdır? Lilit obrazı əslində elə Tunç metal dövrünə keçəndə kişinin üstünlüyünə qarşı qadının etirazı idi. Miflərdə də İnanna'nın Marduk'a etirazı var. Deyir ki, Şümer miflərindir, mənim neylərimi qaytar? Neylədir? Qayda, qanun. Neylər neolitik dövrdə yaranmışlara deyirlər. Marduk bu sözü eşidir hansı dövrdə? Bizim eradan əvvəl, İsa'dan əvvəl 2000-dən 1000-ə qədər. Ki dövrdə yaranır mifologiya inanla deyir ki Marduk'a mənim neylərimi qaytar. Yəni neolitik dövrdə ana qanunlar ki var idi, qadın qanunlar. Onların üzərində sən mədəniyyət qarlıq deyirlər, sivilizasiya yaratmışsan. Bax o sivilizasiya nəyin üstündə yaratmışsan? Heyvandan fərqi yox idi, sürü idi, ilk dəfə insana keçid eləmişsən. Sosial mənada. İndi təbii mənada bu dəyilmə mümkün deyil, homo sapiens, nə vaxt yaranır. Bu rəqəmlər çox mübahisə yaratsədir, yəni onunla müzakirə etmək çətin məsələdir. Amma sosial mənada neolitik inqilabı qoşulur. Cəmiyyət, cəmiyyətin bir ideologiyası, bir məfkürə, fikir, nə üçün yaşamaq, bunun bir izahını vermək, bu olur neolitik inqilabdan sonra. Neolitik inqilabın üzərində bazı yığılır-yığılır gəlib eradan əvvəl 3000-ci illərdə şəhər dövlət, Şumer xarakterli şəhər dövlət artıq qul etmək. Artıq neolitik inqilabdan fərqli olaraq fərqli siniflər yaranır, atanın başçılığı ilə və ana ona etiraz edir. Marduk'a etiraz edir, deyir, mən neyləndim edir, bu Lilit obrazıdır. Lilit qoyub çıxıb gedir. Əlbəttə qoyub çıxıb gedir anlayışı bir balaca. Onun əslində qovur var. Marduk onu qovur. Marduk artıq özü bir ata qalır. Bu Şumer mifologiyasında deyirsən, Habil ilə Qabil hekayəsi doğru gedib çıxır da. Habil ilə Qabil məsələsi, hə, bax, indi biz dedik ki, çobanlar və tarımcı, belə deyək, əkincilər. Bu qadın əkincidən gedir, toxa əkincidən gedir, kötan əkinci, kişi əkincidən gedir, neolitik əkincidən gedir. Bu əkinci, dərhal Dəclədən cənub qərbdə yaşayan semit amerikləri çobana qarşı mübarizə edir. Kain ayın dillərdən Avil Kain onlar nə edirlər? Yəni, biri çobanların sürünün təmsilçisidir, biri nədir? Əkincilərin təmsilçisidir. Və onlar ciddi toqquşma, amma bu əkincilik müasir mənadakı kötan əkinciliyi deyirlər. Bu, qadın əkinciliyidir. Qadın əkinciliyinin ona etirazıdır. Görürsün, orada nə deyirdi? Hər ikisi gəlir, qurban verir, bunun qurbanı qəbul edəm də bunun qurbanı qəbul edirlər. Yəni, mifologiyanın yaradanın tərəfindədir. Allah onu yaradanın tərəfindədir. Allahı yaradanın, yəni onu uyduranın, onu mifologiyaya gətirənin tərəfindədir. Bu olur, Şumerin tərəfindədir. Ölən tərəf yenə Şumer olur. Qurbanı qəbul olunmuş tərəf. Bu qurban məsələsini mən Zərdüştə qeyd etmək lazımdır. Yaşıl rəng, təbiət, həmişə su olan yerlər, yəni təbiətin bəhrəli olduğu yerlər. Anasının doğduğu uşaqlar, təbiətinin doğduğu uşaqlar. Həmişə təbiət sevir. Zərdüşt nəyə etiraz edir? Deyir ki, Akkaddan qalma nə idi? Akkad nə idi? Qurban vermək, hamı qurban vermək. Finikiyalılar uşaq qurban verir. İbrahimin İsmaili qurban verməyə məsələsi Finikiyalılardır. Uşaqlarını aparır, kəsirirlər, mənə baş kəsirirlər, qurban verir. Qurbana qarşı çıxır. Orada hətta uşaq bir kənara qalsın, o deyir ki, bu heyvanlar təbiət, yaşıl, təbiət, yaşıllıq, heyvanlar bizə bu qədər xeyir verirlər. Bunlar qurban vermək olmaz, qurban kəsmək olmaz, zərbiş qurbana qarşı olur. Konkret. Ümumiyyətlə, o əkinçilik, əkinçi xalqların tərəkkür tərəkkür. Akkada qarşı. Vay, iki kişidə qarşı. Dağdan, hansı dağdır? Hansı dağdır? 16-cı əsrdə bu modernizasiya başladı qərbdə. Bunun kökləri nədən idi? Onları biraz müzakirə edir. Belə deyək, bax.
Var elə bir ki, 16-cı əsrə qədər aqrar dövr. Buna deyilir, tradisional dövr. Yəni, Dugin bunu adlandırır necə? Peri-modernizasiya. Primodern deyir ona. Primodern dövr və modern dövr. Əlbəttə ki, modern dövr, reformasiya üzərindədir nəyin? Antik mədəniyyətin. Antik mədəniyyəti gedib araşdırıb tapmaq, axtarmaq, Untersuchen, almanlar deyir. Altına baxmaq, Untersuchen, altına axtarmaq. Amma bu antik dövrdən nəyi götürürlər? Antik dövrdən, yəni biz ümumi cümlələrlə danışmaqla deyil, yəni antik, biz bəyək nə dedik? Dedik ki, Fallesilə, buna Thales deyilər də, Latin deyilər. Fallesilə təxminən başlayır, 7 müdriklə başlayır, rasional başlayır. Antikdən rasionalı götürürlər. Gedib antikdən Aristotel qul haqqında nə deyib, onu şövbündən belə rövnəqləndirər, rövnəqləndirə demirdilər. Aristoteldən rasionallığı götürürlər. Məntiqi logikanı götürürlər. Bax, antik dövrün Demokritini götürürlər. Epikürünü götürürlər. Lukretsini götürürlər. Antik dövrün humana, bax, humanizm deyirlər. Humanizm, yəni bizim indi müasir liberalizmin başa düşdüyü kimi, bu ikinci maddəsindən sonra başlayırlar. Onun kimi yalnız pozitiv, yəni pozitiv, negativ bu nisbi məsələdir. Liberalizm üçün pozitiv olan nələrsə var, onları humanizm adlandırmaqdan getmir söhbət. Humanizm Allahı belə deyək, ya birbaşa inkar etmək, düzdür, reformasiya dövründə birbaşa inkar etməkdən getmir söhbət. Sadəcə kənarlaşmaq, kənara qoymaq. Məsələ humandan gedir. Yəni ki, bütün negativ, bütün pozitiv hisslər heç birisində Allah daxil yoxdur. Bu insanın özüdür. İnsanın özü belə. Nə demək olmaz ki, bu, tutaq ki, seks təbiətdəndir, insanın özündəndir. Təbiət sevir. Olmaz günahdır. Nə də demək olmaz ki, sevgi, aynə bilim, nə, ibadət etmək Allahdandır, gözəl insanlar. Onu Allah verir. Belə şey yoxdur. Humanizm, hamısı insanın özündədir. Və orada belə bir şeydir. Yəni, bütün o tradisional dövrü, onsa Heidegger deyir ki, Platonla başlayır. Elə biz də Platonla götürürük. Platonla başlayanda nə deməkdir? Platon deyir ki, üçbüzadır, ideyalardır, sonra nədir? Fenomendir, sonra nədir? Materi, və s. Materi nədir? Anadır. Nədir? Ona forma verir. Yəni, bu stəkan istəyirsən, lab, nə bilim, armudu olsun, istəyirsən, lab əzgili olsun. Sən nə bilim, nəyə oxşaya oxşayasan, bunun stəkanlığından söhbət gedir, bu şüşədən söhbət gedir. Bunun şüşəsi ideyası stəkan olmalı. Bu ideyadır. Bu atadır. Patriarxallıqdır ya bu Platonda. Ana isə, bunu heç nə vermir. Ana heç nə, ana materiya. Materiya yəni ničtojistlə. Heç nə. Bu yalnız forma verir buna. Stəkan axır necəsə olmalıdır. Fincan kimi, qazan kimi, qazan kimi, axırı ki, nətər olmalıdır, bir istəkən olmalıdır. Bu, onun anasıdır, o heç, heç nədir. Əsas ideya, fenomen isə ideyanın yevleniyasıdır. Nədir? Təzahürüdür. Təzahürüdür, əksidir. Əks olanda materiya ona forma verir ki, sən əks olmağın üçün nətər əks ol. Belə əks ol, tutar ki. Və o materiya heç nə sayar. Deməli, hər şey yuxarıdan, atadan başlayır. Və bu davam edir, davam edir, davam edir reformasiyada. 16-cı əsr. 16-cı əsrdə artıq, hətta bunu 17-ci əsrə bir qədər aparaq, 16-cı əsr belə toqquşma əsrdir. Yəni, hələ ki, orada Neopredilondur, müəyyən deyil ki, bu, hədə gəlməli, 15 dində
Buradan seçmək olur ki, kimdən? 17-ci əsrdən sonra Thomas Hobbes. Nə deyir? Deyir ki, bilsən deyir, bu Allahdır, mallahdır, bunlar sonra. On sonra danışarlar, necə istəyirsən danışarlar, belə bəzəli, bəzəli, bəli tərifi nə zaman, necə istəyirsən, o sonra Allah, bu qoya bıraq, hə? Məsələ buradan başlayır. Buradan nə başlayır? Buradan individlər başlayır. Bölünməzlər, latın dilində. Yəni, atom. Demokritdən atomu götürür. Bölünməzlər. Bölünməzlər yaradırlar nəyi? Bir, birliyi. Bu birliyin üzərində onlar yaradır nəyi? Təfəkkür tərzi ki, bu birliyin nəyi olur? Leviathan olur. Leviathan nəyir? Artıq Leviathan, o qədər güclüdür. Thomas Hobbes-ə nədir? İnsan nədir? İnsan çaqqaldır. İnsan canavardır. İnsan əclafdır. İnsan doğulan kimi bir cumur qapır. Heç qısqırmırsan cumur qapır. İnsan belə əclafdır. Mırdardır, çaqqaldır, canavardır. Bu nəyir? Bunlar birləşdir, Leviathan ancaq əlinin altını saxlayırlar. Və Leviathan, Leviathandan sonra Leviathan haqqında nə uydurursansa uydur. Sonra qoya bilərik, Allah, Allah, əsas buradan başlayır. Deməli, Platon'a və Platon 16-ya qədər yuxarıdan aşağıdır, 16-dan sonra aşağıdan yuxarıdır. Getdilər, bu belə və modernizm olur nə? Modern hansı, hər şey olur nəyin üstündə? Əsas bu individin bölünməzləri. Düz Locke sonra deyir ki, bilirsən, Thomas Hobbes elə dövrdə yaşayıb ki, 17-ci əsr İngiltərə, vətəndaş müharibəsi, parlament kral, əmansız müharibə gedir, tərəfdarlar bir-birini, uşaq, qadın, baxmır da, qoca, çox amansızcasına öldürməkdən, eksistan gedir söhbət. Və Thomas Hobbes başa düşmək olar ki, insanı çaqqallayır. İnsan yaranır ağ mələk. Locke. Deyir ki, ora nə yazdı onunla? Sonra gedəcək. Ona görə ora elə şey ilə yazmaq lazımdır ki, onda Locke deyir ki, tərbiyə. Tərbiyə eləmək lazımdır. İnsanı davadan çəkilsin. Bu liberalizmin əsasıdır ya. Dava yox. Dava olmasın, müharibə olmasın. Ticarət. Alver. Sən alver, mən alver. Gəl, gedək alver. Verirmişsin. Eləmək ki, bu Locke-da bir qədər stabil barokko dövrünə keçir. Barokko dövründə artıq katolik adlanan belə deyək, bir düşmən yoxdur. Katolik artıq problem deyil. Katolik artıq o qədər zəifliyib və elə zərbə alır. O zərbədən heç vaxt daha ayrılmayacaq. Və onu tarixin arxivinə göndərirlər. Hollandiyada konfederasiyaya bir vəziyyət yaranır. Katoliklərlə protestantlar bir yerdə yaşayır. Yəni nə? Katoliklər. Ona görə yox ki, bunlar nə qədər gözəl inkişaf etmişdilər. Bəli, inkişaf olur sonra. Amma ona görə ki, katolik altı vəzisi qalatsızdır. Katolikin əlbəttə ürəyindən deyil ki, İsa'ya şərik qoşmaq. Amma katolik artıq güc yox idi. Artıq katolik heç nədir. Katolik kimdir? Katolik getdi. Sən kim sanmışsın? Bu ki, protestantdan bir yerdə yaşamaq istəmirsən əlbəttə. O da əlbəttə ki, onlar da başladılar belə. Gördülər, buranı tövbə qoyulara gedirik. Antwerp, limon açılır. Adı cəmat Amerikaya gedir. Nari gedirsən deyil. Onda bir yerdə yaşayırlar. Və din başları simbolik olur. Din artıq iqtisadiyyatın, həyatın əsasını təşkil edəmək. Bu simbolik oldu, sirətik oldu. Belə deyək, xoş tərəflərini saxlamaq. Almanlar indi də kilisədə gedir. Niyə həlindər? Bu, o demək deyir ki, almanlar dəhşətli dərcədə belə, necə deyim, ibadət edən insanlardırlar. Yəni, necə deyim, yeri gəlsə, bütün dünyada porno filmlərdə birinci yerinə gələn Almaniyadır. Bəs niyə? Biz bir dəfə danışmışdıq, deməli, Şərqdə də bu aşağıdan üsyan başlayır Ələbiliyilə. Niyə Ələbili inkişaf edəmək protestantizm üçün qələbə qazanır bilir? Ümumiyyətlə, biz elə əvvəldən dedik ki, bu Toros, Zagros və Toros dağları ayırdı Şumeri
iki yerə apardı, Toros tərəf, Qutilər apardı şərqə, Zagros tərəf. Toros, Huritlər apardılar qərbə. Rasionallığa Pers imperiyası böyüməyi onun fəlsəfəsinin əleyhinə işləməyə başladı. Pers, bayaq dedik, əgər Şumerdən daha mütərəqqi idisə, Zərdüşt var idi, Akkaddan daha mütərəqqi idisə, gedib Yunanlarda artıq Yunanlardan mütərəqqi deyildi, Yunan ondan mütərəqqi. Helen, Helladan mütərəqqi. Bu Ellinlər daha rasional idilər. Amma 16-cı əsrdə bu rasionallıq elə parçalanır, elə xüsusilə ayrılır ki, çünki həm burada, həm qərbdə tək tanrılı dinlər, tək Allahlı dinlər sivilizasiyanın gür inkişafını qabağına alır, tormozlayır. Və tormozlayır, xüsusilə bunu katoliklər edir. Hətta yəni bu, əlbəttə İslamda Abbasi xilafəti də bunu edir. Amma katoliklər, belə bir deyim var idi, İspaniyada yandırılmış kitabları qalaqlasaq, Troya yangınından daha böyük yangına gələr. Yəni, inkvizatorlar bunu edirlər, inkvizisiya bunu edirlər. Və bu inkvizatorlar, katoliklər elə tormozlamışdılar, elə qabağını aldılar bunu. Yəni, təsəvvür elə indi bizə gülünc görmür. Qalilei sadəcə belə deyək, qatıqa qara dedi, onu yandırmadılar. Dünənə qədər aldı yəni. O aydındır da nə üçün? Helisentrik bu məsələ. Və onu bıraqdılar getirdilər. Yəni, bu vəziyyətə gətirmişlər katoliklər. Amma burada bu Konstantinopolun alınmasından sonra Osmanlılar aldılar. Bundan sonra Aralıq dənizi artıq öz ticarət effektivliyini azaldır. Venesiya, Genuya artıq öz yerini verir dünyaya yeni, cavan, yırtıcı imperializm, gələcək imperiyaya. Hollandiya, sonra İngiltərə, Portugaliya, bunlar ne edirlər? Gedirlər Atlantik okeanda. O biri tərəfdən fırlanmağa və aynı məsələdir, gedib Amerikanı tapırlar. Və onların ticariyyət üçün, işləmək üçün bir stimul olur, işləmək üçün və ticariyyət xüsusilə dəniz ticariyyəti. Yaradır rasionallığı. Dəniz ticariyyəti, protestantlıq olanda orada reformasiya, o da antikin üstündə idi. Burada da sufilər var idi. Sufilər antikin üstündə idilər. Sofistlər idilər, nə bunlar? Sofidlər. Bu sofistlər ticarət bağı dağılır şəhərdə. Ticarət dağılır, rasionallıq dağılır. Səfəvi o günə qalır, gelir öz Ərdəbilə toxunmaq olar, dək. Ərdəbilə girir, qızılları götürür öz babasının qəbrinə, aparı satmağa, çıxardır bazara. O günə qalır, o günə qalır o bədbəxt. Və ticarət olmur, ticarət olmursa iş yoxdur. İş yoxdursa, hərəkət yoxdur, bilirsiniz, belə rasionallıq yoxdur. Öz yerində küskün insanlar və getdikcə xurafatlaşma gedir. Niçinə iyi gəlir oradan, deyir. Kütlədən iyi gəlir. Və elə bir vəziyyət həmə gəlir. Avropa isə xüsusilə sahibləri ticarətlə məşğul olur, dəniz ticarəti. Dəniz ticarəti yaradır rasionalizm. Rasionalizm onda, bilirsiniz, artıq kifayət eləmir katolikin verdiyi öyünəsiyə, katolikin verdiyi üsul idarə kifayət eləmir. Necə ki, Pers, Persə kifayət eləmədi Akkad, elənə də kifayət eləmədi Pers. Yə bu kifayət eləməmək məsələsi rasionallıqdan doğur. Rasionallıq da hərəkətdən, ticarətdən elən tipli şəhər nə var yaradır? Ticarət və sənətkarlar üstə biləcək.